Prezident İlham Əliyevin tapşırığı ilə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən ölkəmizə yeni təcili tibbi yardım avtomobilləri gətirilib. Dövlətimizin başçısı iyulun 30-da yeni gətirilən avtomobillərlə tanış olub. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi tərəfindən Mercedes Sprinter 416 markalı avtomobil bazasında Türkiyədə yığılan 24 ədəd Reanimobil, 42 ədəd adi təcili tibbi yardım avtomobili və Türkiyə istehsalı olan Ford Transit markalı 10 ədəd adi və 24 ədəd Reanimobil Gəncə avtomobil zavodu İstehsalat birliyi ilə imzalanmış müqavilə əsasında satın alınıb. 38 təcili tibbi yardım avtomobili ölkəyə idxal olunub. Onlardan 10-u artıq Bakiyə gətirilib, 28 avtomobil sərhədi keçib və paytaxta gətirilməsi nəzərdə tutulur. 62 avtomobil isə avqust ayının sonuna qədər ölkəyə çatdırılacaq. Agentlik 2020-ci ildə Türkiyədə istehsal olunan Fiat Doblo Maxi XL markalı 84 ədəd təcili tibbi yardım avtomobili alıb. Bu avtomobillərin hamısının rayonlara verilməsi nəzərdə tutulur. Onların 70-i sadə komplekt yəni onu xüsusi defibrilatorla təchiz olunan, dördü isə ambulans perinatal təyinatlıdır. Ambulans perinatal təyinatlı avtomobillərdə yeni doğulmuşlara ilkin, təcili və təxirəsalınmaz tibbi yardımın göstərilməsi üçün bütün lazımi tibbi avadanlıq, küvez aparatları quraşdırılıb. Bu cür maşınların gətirilməsi ölkə səhiyyəsində yenilikdir. Avtomobillər ölçü baxımından kiçik olmaları ilə də fərqlənir ki, bu da onlara tıxac və ya dar yerdə sərbəst manevr etməyə imkan verir. Ford Transit bazasında təcili tibbi yardım avtomobilləri də müasirliyi ilə seçilir maşınların salonlarının təchizat səviyyəsi xəstələrə bütün lazımi ilkin, təcili və təxirə salınmaz tibbi yardımın göstərilməsinə və reanimasiya tədbirlərinin icra olunmasına imkan verir. Avtomobillər bir sıra özünə məxsus xüsusiyyətlərə malikdir. Agentlik tərəfindən 24 ədəd Ford Transit reanimobil sifarişi olunub. Bu avtomobillər Respublikanın rayonlarına paylanılacaq.